Azərbaycanda qara rəngi çox sevirlər və il boyu qara rəngdə geyinirlər. Amma qara çox rəsmi rəngdir və gündəlik qara geyinmək o qədər yaxşı deyil. Çünki qaranın psixosomatikası var. İnsanlar özlərini gizlətmək istəyirsə, öz xarakterini qara geyinməyə çalışırlar. Bəs qaranı nə ilə əvəz etmək olar? Mən məsələ qaranı tünd göy rənglə əvəz edirəm. Buna Midnight Blue deyirlər. Onu biz Apple saatlarında görə bilərik. Çünki Azərbaycanda ən çox satılan Apple Watchların rəngi Midnight Blue-dur. Digər bir rəng isə Gunmetal Grey deyirlər ona ingiliscə və yaxud da ki Charcoal deyirlər. Təəssüf ki, bu sözlərin, bu rənglərin Azərbaycanda qarşılığı yoxdur. İkinci rəng isə tünd boz rəng rəngdir və o da qaranı əvəz etmək üçün çıxış yollarından biridir. Hər iki rəng çox gözəl görsənir. Bəs sizin qaraya münasibətiniz necədir? Hər gün qara geyinirsiniz, yoxsa başqa rəngləri?